Salam, hər vaxtınız xeyir olsun. İhtimal mövzusunun testlərini izah edəcəm. İlk sualımız. Dəmir pulu bir dəfə atdıqda hər hansı üzün düşməsi hadisəsi üçün neçə mümkün hal var? Mümkün hal bütün halların sayına deyirlər. Dəmir pulda 200 olduğu üçün bütün halların sayı 2. B variantı. Zəri bir dəfə atdıqda hər hansı halın düşməsi hadisəsi. Bir zərin 6 üzü olduğu üçün bütün hallarımız cəmi 6 olacaq. C. Dəmir pulu 2 dəfə atdıqda hər hansı üzün düşməsi hadisəsi üçün neçə mümkün hal var? Baxın, bir dəmir pulun 2 üzü var. 2 dəmir pulun 2 vurulsun 2, 4 üzü olacaq. C variantı. Zəri 2 dəfə atdıqda hər hansı xalın düşməsi hadisəsi üçün neçə mümkün hal var? Yenə bir zərin 6 üzü var. 2 dəfə dediyi üçün 6-nın kvadratı 36. 36 halımız var. Dəmir pul 3 dəfə atdıqda hər hansı üzün düşməsi hadisəsi üçün mümkün hal? Dəmir pulumuzun 2 üzü var. 3 dəfə dediyi üçün 2 üstü 3 götürürük. Yəni 2 üstü 3, o da bərabərdir 8. Cavabımız olur D variantı. Zərin bir dəfə atdıqda 3 xalının düşməsi hadisəsi üçün əlverişli halların sayı 1 zərdə 1 3 xalı olduğu üçün əlverişli hal 1 olacaq. Zəri bir dəfə atdıqda düşən xalın 6-dan böyük olması üçün. Baxın, zərdə 6-dan böyük xal yoxdur. 6-ya, 6-da daxil olmaqla 6-ya kimidir. Ona görə cavabımız olur 0. Zəri bir dəfə atdıqda düşən xalın mürəkkəb ədəd olması üçün əlverişli hal. Zərin üstündə olan mürəkkəb ədədlərimiz 4 və 6-dır. 4 və 6-dır. Ona görə də 2 hal. B variantı. Zəri 2 dəfə atdıqda düşən xallar cəminin 9 olması üçün əlverişli halların sayı. Baxın, 9 ola bilər. Demək, 3 və 6 düşdükdə. Sonra 5 və 4 düşdükdə. Sonra 4 və 5, 6 və 3. Yəni, 4 əlverişli halımız var. Cavabımız olur D variantı. Növbəti sual. Zəri 2 dəfə atdıqda düşən xallar cəminin 10-dan böyük olması üçün əlverişli halların sayı. 10-dan böyük olmağı üçün 5, 6, 6, 5 ola bilər. Yəni 11 olsun. Daha sonra 4. Bir də yox, 5, 5 olsa ondan böyük olmur. Aha, bir də 6 və 6 ola bilər, 12 cəmlər. Cəmi oldu 3. Daha sonra 11-ci sual. Zəri bir dəfə atdıqda 5 xalın düşməsi hadisəsi. Bir dənə 5-imiz. Baxın, ümumi ehtimal soruşduğu üçün məxrəcdə mümkün halların sayı olur. 600 olduğu üçün 6, 5 bir yerdə olduğu üçün, bir dənə 5-imiz olduğu üçün sürətdə də əlverişli halımız 1, 6-da 1. Zəri bir dəfə atdıqda tək ədədin düşməsi hadisəsinin ehtimalı tək ədədlərimiz 1, 3 və 5. 5-dir. Bir dəfə atdıqda, bir dəfə atılırsa, demək 6 üzümüz var. Mümkün halların sayı 6-dır. 3 əlverişli halımız var, yazıram. İxtisar gedir, qalır 2-də 1. A variantı. Zəri bir dəfə atdıqda cüzələrin düşməsi ehtimalı, o da eyni halda, yəni 2, 4, 6, 3 halımız var. Yenə maksimumda 6-da ixtisar gedir, qalır 2-də 1, yenə A variantı. 14-cü sual. Zəri bir dəfə atdıqda 2 və 5, 2 və ya 5 halının düşməsi ehtimalı. Bir dəfə atırsansə 2 halının düşməsi ehtimalı 6-da 1-dir. 5 halının düşməsi ehtimalı da 6-da 1-dir. Və ya deyirsə topluyuruq. Və desəydi bölərdik, vurardıq. Toplayanda 6-da 2 ixtisar gedir, qalır 3-də 1. B variantı. Zəri bir dəfə atdıqda hər hansı xalın düşməsi hadisəsinin ehtimalı 6-da 6-dır. Bu da bərabərdir 1. 15-ci sual 1. 16-cı sual. Zəri bir dəfə atdıqda 16-cı sual. Zəri 2 dəfə atdıqda düşən xalların
cəminin 15'ten böyük olması. 2, aha. 2 dəfə atdıqda düşən xallar cəminin 15'ten böyük olmasının hadisəsinin ehtimalı. Baxın, bizlərdə bir yüzündə 2 dəfə atırsansa, yəni ən böyük 6 və 6-dır. 12 ola bilər ən böyük cəm. Bizdə isə 15'ten böyük olması deyir. Yəni ehtimalımız olur 0. Yoxdur belə bir hal. Boş yoxluq 0. Sən 2 dəfə atdıqda düşən xalların 13'dən kiçik olmasının ehtimalı. 13'dən kiçik olmasının ehtimalı 2 dəfə atırıqsa, aha, demək, tutaq ki, 1 və ehtimal, heç rəqəmləri də yazmağa ehtiyac yoxdur, elə ehtimalımız özü 1 olacaq. Nəyə görə? 13'dən kiçik rəqəmlər, istənilən rəqəm, zəhər 2 dəfə atanda istənilən rəqəmi topladıqda cavabımız 13'dən kiçik olacaq. Buna görə də ehtimalımız götürürük. Bir istənilən cavab olur. Yəni, sürətlə məxrəc bərabər olacaq. Zəhər 2 dəfə atdıqda hər 2 dəfə 6 xalının düşməsi hadisəsinin ehtimalı. Baxın, söhbət 2 dəfə atırıqsa, məxrəc də 6-nın kvadratı olur. Hər 2 dəfə 6 xalından söhbət gedir. Yəni, bir rəqəmdən, 6 rəqəmindən söhbət gedir. Ona görə də 6-nın kvadratında 1. Bu da bizə verəcək 36-da 1 A variantı. Bu sualı 6-da 1 vurusun 6-da 1 kimdə yaza bilərsiniz? O da 36-da 1 eyni cavab eləyəcək. Növbəti sual. Zəhər 2 dəfə atdıqda düşən xallar cəminin 5 olması hadisəsinin ehtimalı. Düşən xallar cəmimiz üçün 5 olması üçün əlverişli hallarımız əvvəlcə tapaq. 5 o vaxt ola bilər ki 2, 3, 3, 2, 1, 4, 4, 1. Bu hallarda ola bilər. Yəni 4 əlverişli halımız var. 2 zər atıldığı üçün məxrəcdə 6-nın kvadratı, 3 zər olsa kubu, 4 zər olsa üstü 4, yəni belə art-arda gedir. 4 əlverişli hal olduğu üçün sürətdə 4. 36-da 4 ixtisar gedir, 9-da 1 C variantı. Zəri 2 dəfə atdıqda düşən xallar cəminin 8 olması hadisəsinin ehtimalı. 8 olmağı üçün hansı 4, 4, 6, 2, 2, 6, sonra başqa hansı hallarımız ola bilər? 3, 5, 5, 3, 1, 2, 3, 4, 5, 5 əlverişli halımız oldu. 2 zərdən söhbət getdiyi üçün yenə məxrəcdə 6-nın kvadratı. 5 bölünsün 36. Y variantı. 21-ci sual. Zəhəri 2 dəfə atdıqda düşən xallar cəminin 4-dən kiçik olması hadisəsinin ehtimalı. 4-dən kiçik deyirsə ola bilər 1, 2, 2, 1, sonra 1, 1. Yəni başqa hal yoxdur. Əlverişli halımız oldu 3. 3 bölünsün, yenə 2 zərdən söhbət gedir 6-nın kvadratı. 3 bölünsün 36, 12-də 1 A variantı. Növbəti sual. Zəri 3 dəfə atdıqda hər dəfə 2 xalının düşməsi ehtimalı. Baxın, birinci dəfədə 6-da 1, ikinci dəfə 6-da 1, üçüncü dəfə 6-da 1. Cəmi 216-da 1 və yaxud bunu bayaqçı sual kimi. 6-nın kubunda hər dəfə eyni xaldan söhbət getdiyi üçün 1. O deyilir 216-da 1. Y var. Növbəti sual. Növbəti sual. 24-cü sual. Qutuda 5 qara kürəcik var. Qutudan çıxarılan bir kürəciyin qara olması hadisəsinin ehtimalını tapın. Qutumuzda cəmi 5 kürəcik var. 5-in də qara olması. 5-də 5. Bu da verəcək 1. Y variantı. Qutuda 1 ağ və 3 qara kürəcik var. Qutudan çıxarılan bir kürənin
qırmızı olması hadisəsinin ehtimalı baxın sıfırdır. Nəyə görə? Çünki qutudakı kürəciklərimiz hamısı ya ağdı ya da qaradı. Yəni qırmızı yoxdur içində. Ona görə də ehtimal sıfırdır. 26-cı sual. Qutuda 2 ağ və 3 qara kürəcik var. Qutudan çıxarılan bir kürəciyin ağ olma hadisəsinin ehtimalı. Aha. Ağ olması dediği için baxın, əlverişli hallarımızın sayı 2'dir, 2 ağımız var. Mümkün hallarımızın sayı 2^3, 5. Yəni məxrizdə həmişə bütün hallar mümkün hallar götürür, sürətdə isə əlverişli hal, uyğun olan hal. 2-ni 5-ə böldükdə isə 0,4 B variantı. Yəni bunu kombinasiyonla eləmək istəsəniz, kombinasiyon 2-dən, baxın əvvəlcə 2 dənəsindən 2 ağdan biri seçilir, kombinasiyon 2-dən 1 bölünsün, kombinasiyon ümumi 5 dənədən biri seçildiyi üçün 5-dən 1, o da onsuz da 5-də 2 deməkdir, eyni cavab eləyir. 27-ci sual. Qutuda 5 ağ, 9 qara və 6 sarı kürəcik var. Qutudan götürülən bir daşın ağ və ya sarı olması hadisəsinin ehtimalını tapın. Aha, baxaq. Birinci ağa baxaq. Ümumi yenə bütün halların sayı 5^9^6. Bütün hallarımızın sayıdır. Soruşulan ağ, yəni 5, əlverişli halımızdır. Üstəgəl, indi isə sarı. Və ya dediyi üçün ortada toplam olur. Və desəyi də ortada vurum olacaqdır. Yenə bütün hallarımız, ah bu 6-60 deyil. Üstəgəl 6 və soruşulan sarı 6 sürətdə bərabərdir. 20-də 5, üstəgəl 20-də 6. O da beləcə 20-də 11 A variantı. Növbəti sual. Qutudan götürülən iki daşın hər ikisinin ağ olması hadisəsinin ehtimalını. Demək, yenə məxrəcdə bütün hallarımızın sayı 6+10. Sürətdə isə soruşulan hər ikisinin ağ olması, yəni iki daş çıxarılır. Bərabərdə 16-da 2, bu da verəcək 8-də 1.